hər gün telefonla xəbər tuturduq, amma ayın axırıncı günü 7-si danışmışdıq. 8-i xəbər gəlmədi, telefonla zəng eləmədi. İşdən çıxanda fikirləşdim ki, səhəri mən gedim rayona da, ayın 9-u. Onu fikrim vardı ki, gedim rayona yanına. Bu döyüş bölgəsinə, Füzuli zonasına. Getdik qabağa, Alxanlıya. Alxanlıdan da ki, qaldı, səhəri şeydi, qaldıq orada. 27-ci axşamüstü müharibə başladı. Səhərə yaxın çox pis yuxu gördüm. Ki, analar həmişə deyiləri hiss eləyir. Elə axşamdan bir kef idim nəysə. Yoldaşım soruşdu ki, nə olur sən? Dedim, bilmirəm, nəysə elə bir kefəm. Ayın 8-ci səhər 10, 11, 12 belə ərəfələrdə inanmıyot gəldi, düşdü yanımıza, yaralandım mən. Məndən əlavə də bir iki yoldaşdan başladı. Sarıya Vülvü var idi, Maxi, şofer, o yaralandı. O Gizir Hüseynov var, o yaralandı, qanaxmadan şəhid oldu. Evimizin yanından hər gün bizdə hospital yaxındı deyin, təcili yardım hər gün keçirdi. Həmən günü də o qədər təcili yardım keçmişdi ki, elə dua eləyirdim ki, ay Allah, sən özün qoru, amma heç ağlıma da gəlməzdi ki, öz oğlum da bəlkə o təcili yardım maşının içində idi, gedirdi. Dörd gün qaldı, ayın 26-sı günü bizə təlimat gəldi, şeydi, hamı silah götürsün, biz də silahları götürdük Sulas Sursat ambarına. Oradan da 26-sı gecə çıxdıq, yola düşdük. Gecə saat 12-də Ağzabədiyə 704-də Taxtatı körpəyə getdi, hərbisi forma ilə geyindirdilər gecə. Səhəri gün böldülər, 1000 nəfər idi təxminən, yarı-bayarı böldülər. Bizi göndərdilər 181-ə, Füzuliyə. Elə işdən çıxmışdım, saat 6-ya 15 dəqiqə qalmışdı, 7-yə belə işləmiş. İş yoldaşı mənə zəng elədi ki, bəs əmi qorma, Yusif yaralanıbdı. Axşam saat 9 idi, yoldaşım zəng elədi. Gördüm, nəsə səsindən hiss elədim ki, nəsə var. Həkimlərlə əlaqə saxladıq, qurduq. Dedilər ki, bəs başının qəlpə yaraları var. Atışma o qədər güclü olub ki, hamı öz hayında olub da. Deyir, mənə elə bir kimsə dedi ki, ayıl səsdən. Deyir, ayıldım, dedim ki, mənə kömək eləyin. Mənə kömək eləyin, baxdılar ki, mən hələ sağam. Füzuli rayonunda müdaxilə olunubdu, ilk yardım göstərilibdi. İndi yenə də qəlpə var başında. Deyirdilər ki, ola bilsin o əli işləməsin, qolu işləməsin. Çünki bizə əvvəl elə də demişdilər. Mən hər şeyə özümü hazırlamışdım. Mən deyirdim ki, lap eb yoxdur. Qolu da işləməsə də, ayağı da işləməsə də, buna da şükür də, belə sağ-salamat gəlib çıxıbsa, lap qolu da işləməsə, mən onu qolundan tutub çölə çıxanda yenə fəxr eləyəcəm ki, mənim oğlum vətən yolunda yaralanıb.